Bax, bildiyiniz kimi Mingəçevir şəhəri icra başçısı, Gəncə şəhərinə icra başçısı təyin edildi. Yəni bir şəhər sakini olaraq heyfsiləndiniz icra başçısının getməyinə, yoxsa dediniz ki, nə yaxşı oldu getdi? Yəni o haqda heç fikir deyə bilmirsiniz? Şəxsindən heyfsilənmişim. Heyfsilənmişsiniz? Yəni yaxşı icra başçısı idin, yaz bunu. Getməyə yaxşı olub. Getməyə yaxşı olub. Yəni şəhər üçün heç bir iş görmür, dayanın mənada. Ki, heyfsilənmirdiniz, yəni? Heyfsilənmirsiniz. Olur. Heç mən görməmişəm. Nə də şəhərə çıxmış ki, bir camaat içində camaat görsün, görsən, nə tər adamdır. Tanımamışsınız? Tanımamışsınız. Yəni tanımadığınız bir şəxs haqqında da fikir demək istəmirsiniz, yoxsa necə? Vallahi getməyə yaxşıdır. O adam icra başçısı olmalıdır ki, camaatla bir sırdaş olsun, ondan bir söhbət eləsin, onun vəziyyətini bilməlidir millətin. Nətərdə olansız. Maraqlanmıyıb da. Maraqlanmıyıb da. Kimdən maraqlanmıyıb? Mənim qəhnaməsi, icraçı məmurun axtı ilə gəlib mən yerləşmişəm tədris istehsalat kombinatında. Bəli. Yerləşəndən sonra Nizami Bayramova cənablarına da, İlham İsmailov cənablarına da istər teleqrama, istər ərizə əsasında məktublarım olub ki, məni ayrıca Sayğacına, mavi qazına, elektrik enerjisinə təmin edin. Vaxtında ona heç bir tədbir görmədim. Mən payız qış ayları qaldım işıqsız qazsız. Tək bir otaqda. Köçürülmə vaxtı da məni elə elədilər ki, deməli, məcburi köçürülmək, köçdü getdi, madə edilər ki, sənin bu qaşqınçılıqdan da indi nə isə bu nümayəndəlikdən mi, bunlardan mı bilmirəm. Deyirlər, sən Rusiyada yaşamışsan, güya gəlib burada mən kirayədə yaşamışam, meynəmişəm. Bana məni ev məsələsindən də məhrum elədilər. Heç onun getməyinlə, getməməyinlə bizə heç fərqi olmadı. Olur. Ya burada oldu, ya da ora getdi. Onu biz icra başçısı kimi tanımırıq, tanımamışıq. Heç indi də görməmiş. Görməmişik. Bir dəvə onun icranın qabağında əyində qoxarı çıxanı deyim, bu kimdir? Deyirlər ki, şəhər icra başçısıdır. Siz neçənci ildən, əvvəldən şəhərdə yaşayanlardan? 73-dən mən burada yaşayayım. Yəni görməmişsiniz, icra başçını belə görmürsünüz? Yox, yox. Bir dəvə Qresdə görmüşəm, bir də Araldan. Elə gəlib çıxıb gevir. Camat içində heç söz, söhbət, heç bir şey olur. Elə o icra başçı camandır, qocadır, nətər adamdır, dedilər ki, cavan adamdır. Elə bilir, çıxın boş. Dünər şəhəri gəzmir ki, bu göyək cəmatın vəziyyəti nətərdir şəhəri, vəziyyəti nətərdir. Yox, yox, şəhər haqda işinə... Onun bir dənə burada olmağı ilə getməyinin bizə heç fərqi olmadı. Valla onun nə getməyi, nə qalmağı bizim üçün heç bir müdaxiləsi yoxdur. Ona görə ki, biz onu heç vaxtı görməmişik. Bir heç bir əhəmiyyəti yoxdur, yəni getdi. Heç bir bizə əhəmiyyəti yoxdur, ya qalsaydı, ya getsəydi. Niyazi Bayramov. Tanımırdınız icra başçısı? O icranın böyüyü deyil mi? Bəli. Tanımırdınız? Hara gəldi? Gəncəyə. Onun yerinə kim olacaq? Heç kim deyil. 2 aydır yeri boşdur. Mən tanımıram mı? Tanımırsınız. Yəni icra başçısı tanımamışsınız. Yəni ona görə də bir fikir deyə bilmirsiniz da, belə çıxır. Mən nə tər adam tanımayam, mən nə tər deyə bilərəm, deyə ki. Yəni icra başçısı tanımamışsınız. 6 il yarım şəhərdə icra başçısı olub tanımamışsınız. Tanımamışam. Mən üçün valla nə fərq var, orada işlər, burada işlər. Niyə bir fərqi yox ki? Fərqi yox.